Bir sıra siyasi partiya lideri və ictimai xadimlər Prezident Administrasiyasına və digər aidiyyatı dövlət qurumlarına Profesör Cəmil Həsənliyə və ailəsinə qarşı törədilən video cinayətkarlığına aydınlıq gətirilməsini, göstərilən rəzil cinayətin təşkilatçı və icraçılarının ən tez bir zamanda tapılıb cəzalandırılması məzmununda müraciət ünvanlayıblar. Müraciətə cavab olaraq bildirilib ki, bu cinayətdə hər hansı dövlət orqanının iştirakından qəti şəkildə söz gedə bilməz. Əksinə, bu hadisə dövlətə və iqtidara qarşı, xüsusən müxalifət iqtidar münasibətlərinin normallaşması və tam əhatəli siyasi diyaloq kursuna qarşı geniş miqyaslı təxribat hesab edilir. Bu təxribatın üstünün açılması üçün ən yüksək səviyyədə tapşırıqlar verilib və ən tez bir zamanda təqsirkarlar aşkarlanıb bu barədə ictimaiyyətə məlumat veriləcək. Daha sonra Pənah Hüseyin deyib ki, aparılan təhqiqat ekspertiza göstərir ki, informasiya kirliliyi nəticəsində yaranan ilkin təəssüratlar yanlışdır. Videodakı şəxslərin ümumiyyətlə Cəmil Həsənlinin ailə üzvü ilə əlaqəsi olmadığı, tamaşa olduğu versiyası yəqinlik kazanmaqdadır. Cəmil Həsənlinin ailə üzvü də bu barədə açıqlama verərək, videodakı şəxslərin ona aidiyyatı olmadığını bildirib. Heç şübhəsiz məsələyə cinayətin üstünün açılması və konkret təqsirkarların tapılıb cəzalandırılması nöqtə qoya bilər. Nəzərə alınmalıdır ki, bu məsələ artıq təkcə ayrı-ayrı fərdlərin yox, həm də dövlətin şərəf məsələsidir.